Salam hörmətli izləyicilər, bugün sizə Xırdalanda, mərkəzdə, icra hakimiyyətinin yanında 2 otaqdan ibarət 65 kvadrat əşyalı satılan mənzil çəkib təqdim edəcəm. Mənzilimizin gördüyünüz kimi bu giriş hissəsidir. Girişdə belə bir yer var. Sol tərəfdə geniş bir sanitar qovşağıdır. İşıqlanması zəif olduğu üçün. Koridor hissəsidir. Evimizin yataq otağıdır, xatırladıram. Bütün əşyalar qalacaq evdə. 13 mərtəbəli binanın 13-cü mərtəbəsidir. Qazlı, liftli, kupçalı binadır. Evimizin kupçası hazır əldədir. Evimizin mətbəx hissəsidir. Mətbəx mebelləri var. Mətbəxdən balkona çıxışdır. Hörmətli izləyicilər, ilkin olaraq evimizin satış qiyməti 60.000 manatdır. Real alıcı olarsa yerində qiymət danışmaq olar. Və mən sizə qonaq otağını çəkib təqdim edirəm. Gördüyünüz kimi geniş bir qonaq otağı var. Bir daha xatırladım. Xırdalanda icra hakimiyyətinin yanında 13 mərtəbəli binanın 13-cü mərtəbəsi tam təmirli və əşyalı satılır. 65 kvadrat 60.000 manat. Xatırladıram ki, bazarda hal-hazırda bu qiymətə belə bir mənzil yoxdur. Təcili əlim yanda olaraq satılır. Hörmətli izləyicilər, sizin də Xırdalanda eviniz, mülkünüz varsa, tez zamanda çəkib satışına nail olaraq kanala abunə olmağı unutmayın. Çox sağ olun, təşəkkür edirik.